Tam hər vaxtınız xeyir olsun. YouTube kanalı izləyicilərimiz. Mən bu gün Xırdalan şəhərində 3 saylı tam orta məktəbin avtobus dayanacağının, İRF marketlərinin yanında yerləşən 9 mərtəbəli yaşayışlı binanın yeni tikilinin 7-ci mərtəbəsində belə bir 2 otaqlıdan 3 otaq düzəldilmiş mənzil çəkib sizə təqdim eləyəcəm. Mənzilimizin qonaq otağıdır. Bax belədir. <laughs> Normal üç otaqlı işte, qonaq otağımız var. Mənzilimiz super təmirli mənzildir. Təmirdən sonra evdə eşlaşılmır. Bu evimizin olduqca otağı. Bu yataq otaqlarından biridir. Görürsüz, bu yataq otağından balkona çıxış var. Bu isə ikinci yataq otağımızdır. Burdan da yenə həmçinin həmin balkona çıxış var. Hər iki yataq otağından balkona çıxış var. Panorama birbaşa Binanın qarşı tərəfi nədir? Binanın qarşı tərəfi geniş yoldu. Mənzilimiz 68 kvadratmetrdən ibarət, 2 otaqdan 3 otağa düzəldilmiş mənzildir, tam təmirlidir. Görürsüz bu isə evimizin təhrizidir. Baş tərəfdə yerləşir evimizin sanitar qovşağı. Belə bir sanitar qovşağımız var, görsünüz. Mənzilimiz yüksək səviyyədə təmir olunubdur. Qiymətlə münasibdir. 178 min manatla satışa çıxdırılır. Real alıcıya qiymətdə endirim olacaq. Alıq-satqı notarial qaydada həyata keçiriləcək. Bu isə evimizin mətbəxidir. Belə bir normal üstə mətbəximiz var. Binada qaz, su, işıq, lifti daimidir. Alıq-satqı notarial qaydada həyata keçiriləcək. Qiymət 78 min manatdır. Real alıcıya qiymətdə endirim olacaq bizə dəstək olmaq üçün kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Bu günün iş bu qədər.